Salam əziz müəllimlər. Bugünkü buraxılışımız metodika və pedaqogikaya həsr olunur. Aynur Rüstəmovanın təqdimatında şagird yönümlü təlimdən danışacağıq. Salam Aynur xanım. Aynur xanım, bugünkü mövzumuz şagird yönümlü təlimdir və ilk sualım belə olacaq ki, şagird yönümlü təlim nədir və müəllim yönümlü təlimdən şagird yönümlü təlimə keçid zərurəti nədən yaranıb? Təşəkkür edirəm suala görə. Mən də izləyicilərimizi salamlayıram və bu suala cavab vermək üçün biz 21-ci əsrin bacarıqlarına və müasir dövrün tələblərinə mütləq danışmalıyıq. Bildiyiniz kimi 21-ci əsr dinamika əsridir. Burada insanlara yumşaq bacarıqların formalaşdırılması, insanlarda müstəqil öyrənmə bacarıqlarının formalaşdırılması çox vacibdir. Bu nöqteyi nəzərdən belə bir zərurət yaranmışdır ki, müəllim yönümlü təlim, şagird yönümlü təlimlə əvəz edilsin deyə bilmərik, amma daha çox üstünlük şagird yönümlü təlimə verilsin. Şagird yönümlü təlim nədir? Şagird yönümlü təlim şagirdin öz maraqlarını, məktəbdə öyrəndiklərini və həyatda baş verənlərlə, həyatda gördükləri ilə əlaqələndirilməsinə xidmət edən bir təlim modelidir. Ümumiyyətlə, müəllim yönümlü və şagird yönümlü təlimin hər ikisində mərkəzdə şagird dayanır. Çünki istənilən halda müəllimin də, məktəbin də yetişdirdiyi, öyrətmək istədiyi şagirddir və məqsəd şagirdi cəmiyyət üçün, dövlət üçün yaxşı vətəndaş və yaxşı insan yetişdirməkdir. İstər müəllim mərkəzlidə, istər şagird mərkəzlidə məqsəd şagirdi yetişdirməkdir. Burada fərq müəllimin öyrətmə prosesindədir və eyni zamanda şagirdin öyrənmə prosesindədir. Müəllim mərkəzli və ya müəllim yönümlü təlim modelində biliklərin ötürülməsi müəllim tərəfindən baş verilir və biliklərin qədəri də müəllim tərəfindən müəyyənləşdirilir. Bilirsiniz ki, 21-ci əsr informasiya bolluğu əsridir və indiki dövrdə şagirdi informasiyadan məhdudlaşdırmaq və yaxud informasiyanı bir hissəyə qədər oxu, digəri artıq sənə aid deyil demək, bu qeyri-mümkün bir məsələdir. Texnologiya inkişaf edir, şagirdin informasiya əldə etmə imkanları çox genişdir və belə olan halda müəllimin də, məktəbin də boynuna düşən əsas məsələ şagirdə bu informasiyadan necə istifadə etməyi öyrətmək, informasiyanın hansının dəqiq və düzgün olduğunu müəyyənləşdirmək, tənqidi təfəkkürü inkişaf etdirərək meyar üzrə qiymətləndirmə aparmağı öyrətmək, bütün öyrəndiklərindən problem həll etmədə istifadə etmək, bir növ şagirdin, dövrün marağı və tələbi dəyişdiyinə görə, ona görə də indiki müasir dövrdə şagird yönümlü təlimin vacibliyi aktuallaşıb. Biz deyirikmi ki, müəllim yönümlü təlim doğru deyil və yaxud da ki, buna qətiyyən müraciət etmək olmaz. Xeyr, əsla bu belə deyil. Sadəcə yalnız müəllim yönümlü təlim modelindən istifadə etməklə gəncləri müasir dövrə, müasir həyata hazırlamaq çox böyük çətinlik yaradır. Şagird yönümlü təlimin əsas xüsusiyyətlərindən danışanda biz şagirdlərin aktiv öyrənməsindən mütləq şəkildə danışmalıyıq ki, bunun nəticəsi olaraq şagirdlərin dərsə cəlb olunması çox yüksək səviyyədə olur. Aktiv öyrənmə deyəndə biz nəyi nəzərdə tuturuq? Burada sadəcə şagirdlərin fəallığı deyil, yəni suala ilk cavab verən, informasiyanı ilk öyrənən yox, şagirdin özünün informasiyanı əldə etməsi nəzərdə tutulur. Yəni biz hamımız bilirik ki, informasiyanı ötürmək daha asandır, nəinki onu əldə etmək və ötürülən informasiyanı insan daha tez unudur, nəinki özünün öyrəndiyi informasiyanı. Belə olan halda əlbəttə ki, şagirdləri araşdırmaya yönəltmək, informasiya əldə etməyə yönəltmək, bu onların öyrənmə prosesini daha səmərəli, daha effektiv edir. Eyni zamanda bu onların marağına xidmət edəndə əlbəttə ki, şagirdlərin dərsə cəlb olunması da daha yüksək olur, çünki bu onların öz maraq dairəsindədir.
Təlimin diferensiallaşması bu yenə də dediyimiz kimi şagirdlərin marağına xidmət edən təlimin qurulmasıdır. Burada həm şagirdin özünün maraqları, həm şagirdə aid olan dövrün maraqları nəzərdə tutulur. Şagirdin özünün fərdi öyrənmə tərzləri nəzərdə tutulur. Əlbəttə ki, hamıya eyni şəkildə təlim keçəndə, nəyisə öyrədəndə birinə maraqlı olur, birinə maraqsız. Amma öyrənmə tərzlərinə istinadən əgər biz təlimi qururuqsa, burada yenə də şagirdlərin dərsə cəlb olunması yüksək olur və onların öyrənmə prosesi daha səmərəli və daha effektiv olur. Əməkdaşlıq və ünsiyyət. Şagird yönümlü təlimin əsasında öyrənmə zamanı əməkdaşlığın qurulması əsas yer tutur və əməkdaşlıq zamanı isə düzgün ünsiyyətin formalaşması da üstünlük təşkil edir ki, bu şagirdlərin gələcək həyatları üçün, onların karyera qurmaları üçün çox vacib bacarıqlardan biridir ki, komandada işləmək, düzgün ünsiyyət qurmaq bu insana ən vacib bacarıqlardan biridir ki, məhz şagird yönümlü təlimdə bunu etmək mümkündür. Şagird yönümlü təlimdə müəllim şagirdi informasiya əldə etməyə, araşdırmaya yönəldərkən və bu informasiyadan müəyyən bir problemin həll edilməsində, istifadə etməsinə təşviq edərkən şagirdlərdə tənqidi təfəkkür, problem həll etmə bacarıqları formalaşır ki, bildiyimiz kimi problem həll etmə ümumiyyətlə insan həyatının ən vacib bacarıqlarından biridir. Hansı informasiyadan harda istifadə etmək, harda hansı qərarı vermək, bu qərarın düzgünlüyündən əmin olmaq, qərarın məsuliyyətini daşımaq, bu məsələlər çox vacib həyati bacarıq məsələləridir. Və məhz şagird yönümlü təlimdə müxtəlif tapşırıqlar əsasında şagirdlərdə istər-istəməz bu bacarıqlar formalaşır. Müəllimin funksiyası şagird yönümlü təlimdə yönəldicidir. Bəzən belə yanlışlıqla belə bir münasibət ifadə olunur ki, əgər biz deyiriksə ki, şagird yönümlü təlimin mərkəzində şagird dayanırsa, o deməkdir ki, müəllimin funksiyası məhdudlaşıb, azalıb. Bu tamamilə yanlış bir yanaşmadır. Müəllim həmişə şagirdi öyrədən tərəfdir. Yenə də deyirik ki, burada sadəcə öyrətmənin funksiyası dəyişir. Əgər müəllim yönümlüdə onun öyrətməsi biliklərin, hazır biliklərin ötürülməsi idisə, bu metoddan istifadə edirdisə, burada isə hazır biliklərin ötürülməsi deyil, biliklərin əldə edilməsinə yönəltmədir. Və bunu da qeyd edək ki, biliyi hazır ötürmək şagirdi bilik əldə etməyə yönəltməkdən daha asandır. Çox zaman müəllimlər daha çox müəllim yönümlü yanaşmaya meyllənirlər. Düzdür, onun da müəllim yönümlü yanaşma da təfəkkür əsaslı ola bilər və əzbər əsaslı ola bilər. Yəni, baxmayaraq ki, təfəkkür əsaslı müəllim yönümlü model o da səmərəlidir, amma o da müasir dövrün gənclərini inkişaf etdirməyə, yetişdirməyə kömək etmir. Və müəllimin şagird yönümlü təlimdə fasilitator rolu oynaması, yönəldici rol oynaması müəllimin işini daha da məsuliyyətli edir və daha fərqli məsuliyyətli edir desək, daha doğru olar. Və şagird yönümlü təlimdə mütləq şəkildə refleksiyanın, özünü qiymətləndirmənin, özünü refleksiya etməyin olması, bu özü də şagirdlə həm tənqidi təfəkkürün olması, həm obyektiv qiymətləndirmə bacarığının olması, təhlil etmə bacarığının formalaşdırılmasına, qiymətləndirmə bacarığının formalaşdırılmasına, situasiyanın özünün dəyərləndirilməsi bacarığının formalaşdırılmasına kömək edir, şərait yaradır ki, bütün bu dediklərimiz də həyatda insan üçün lazım olan ən vacib bacarıqlardır. Biz tez-tez layihə əsaslı dərs və yaxud araşdırma əsaslı dərs bu tip terminləri eşidirik. Bu terminlərin, bu ifadələrin şagird yönümlü təlimlə hər hansısa bir əlaqəsi varmı, yoxsa tamamilə ayrı-ayrı məsələlərdir? Siz çox uğurlu nümunələr çəkdiniz, Pərvinə xanım. Çünki şagird yönümlü təlim modellərindən danışanda layihə əsaslı, problem əsaslı, araşdırma əsaslı, sorğu əsaslı və birgə öyrənməyə dayanan, birgə öyrənmə əsaslı təlim modelləri çox geniş yayılmışdır və bu modellərin rolu şagird yönümlü təlimin tətbiqində xüsusi yer alır. Belə ki, bizim bayaqdan danışdıqlarımız
komandada iş, araşdırma, hər hansı bir işi ortaya qoyma, problem həll etmə və s. bu kimi məsələlər istər layihə əsaslı, istər problem əsaslı, istər araşdırma və ya sorğu əsaslı öyrənmənin əsasında dayanan məsələlərdir. Məsələn, layihənin icrası üçün müəllim bir komanda yaradır. Komandanın ümumi bir işi vardır və bütün komanda üzvləri bu işi icra etmək üçün məsuldurlar və onlar bu işi daha uğurlu təhvil vermək üçün əməkdaşlıq edirlər. Burada istər-istəməz şagirdlərdə həm akademik bilik bacarıqları yüksəlir, həm sosial bilik bacarıqları yüksəlir, həm emosional bacarıqlar yüksəlir. Çünki proses zamanı kimisə kimdənsə xoşu gəlməyə bilər, amma o bu iş üçün, ümumi bir iş üçün öz şəxsi mənafeyini kənara çəkməlidir. Çünki əks halda komanda işi uğurlu alınmaz. Və yaxud da ki, kimdənsə inciyirsə, yenə də həmin an susur, çünki onlar ümumi iş üçün çalışırlar. Və eyni zamanda şagirdlərdə ortaq dəyərlər formalaşır. Bax, bu kimi işlər hamısı şagirdlərdə həyati bacarıqlar formalaşdırır və şagird yönümlü təlimin xüsusiyyətlərini özündə əks etdirir. Və eyni zamanda sadaladığınız dərs mərhələlərinin hər birində mərkəzdə şagird dayanır, müəllim isə fasilitator kimi onu kənardan yönləndirir, hər hansı bir akademik biliklərin qazanılmasında və ya sadaladığınız bacarıqların qazanılmasında yardım edir. Bəli, tamamilə doğrudur. Bu sadaladığımız bütün təlim modellərində şagirdin özünün öyrənməsi, müəllimin isə bu yolda onu yönəltməsi çox əsas yer tutur və belə olan halda şagirdin öyrənməsi əlbəttə ki, yüksəlir və eyni zamanda onun prosesə cəlb olunması da yüksəlir. Şagird yönümlü təlimin üstünlüklərindən demək olar ki, biz danışdıq və 21-ci əsrin insanının formalaşması, inkişaf etməsi üçün bu bacarıqlar, bayaqdan sadaladığımız bacarıqlar çox vacibdir. Dərsin içində müəllim üçün hansı üstünlüyü var şagird yönümlü təlimin? Biraz da bundan danışaq. Müəllimlə şagirdin ünsiyyəti şagird yönümlü təlimdə müəllim yönümlü təlimdən fərqli olur. Belə ki, burada müəllimlə şagird əməkdaş kimi öyrənmədə bir-birlərinə dəstək olurlar. Belə mühitdə sağlam emosional mühit yaranır və şagirdlərin özünə inamı, özünü ifadə etməyə meylliliyi artır. Onlarda daxili motivasiya yaranır ki, bunlar çox vacib məsələlərdir. Sinifin idarə edilməsi də müəllim üçün rahat olur. Çünki burada bir dinamik idarə etmə, çevik idarə etmə olur. Müəyyən qaydalara əsaslanan, eyni zamanda şagirdlərin problem həll etməyə yönələn sinif idarə etməsi müşahidə olunur ki, müəllim üçün bu prosesi asanlaşdırır. Bütün şagirdlərin öyrənməyə cəlb olunması bu ümumiyyətlə müəllimin uğuru deməkdir. Müəllimin şagirdlərin hamısını prosesə cəlb edə bilməsi bu hər müəllim üçün nailiyyətdir deyə bilərik. Çünki bu prosesdə şagirdlər akademik bilik bacarıqlarının üzərində işləyirlər, təlim nailiyyətləri yüksəlir, hansı ki müəllimin yaxşı müəllim olması məhz bununla ölçülür. Və bu görülən işlərlə müəllim özünün nailiyyətlərini, eyni zamanda sinifinin təlim nailiyyətlərini yüksəltmiş olur. Eyni zamanda dərsdə fənlərarası və həyatla olan inteqrasiyanın yaradılması və şagirddə onun öyrəndiklərinin harda tətbiq edəcəyini bilməsi, yəni bunu açıq-aydın görməsi, bu özü də şagirddə dərsə daha çox maraq yaradır. Və şagirdin dərsə marağı artdıqca onun öyrənməsi də əlbəttə ki, yüksəlir. Ümumiyyətlə, yəni bu sübut olunmuş bir fikirdir ki, insan nəyi nə üçün etdiyini biləndə onun öyrənməsi də yüksəlir və onun prosesə marağı da artır. Və şagird yönümlü təlimdə buna şərait yaratmaq çox rahatdır.
Şagirdlərin dərsdə aktiv iştirakını təmin edən metodlardan əgər danışsaq, rahatlıqla deyə bilərik ki, interaktiv təlimin bütün metodlarını biz bura aid edə bilərik. Çünki interaktiv təlimin metodlarının hamısının mahiyyətində şagirdin özünün öyrənməsi, fikir bildirməsi, emosional olaraq düzgün ünsiyyət qurması və s. kimi məsələlər dayanır. İstər debat olsun, istər müzakirə olsun, istər sual-cavab olsun, qrup şəklində işləmək və yaxud cütlərlə işləmək, hansı formada olursa olsun, şagirdin bu metodlardan istifadə edərək öyrənməsi bu şagird üçün uğurlu nəticə ilə nəticələnir. Şagirdin təlim nailiyyəti yüksəlir, istər akademik nöqteyi nəzərdən, istər sosial-emosional nöqteyi nəzərdən onun uğurları olur. Bu da əlbəttə ki, hər bir müəllimin arzusu və istəyidir. Aynur xanım, müzakirələrdən və sual-cavabdan danışdınız. Müzakirə və sual-cavab deyəndə hansı məzmunlu müzakirə və ya sual-cavabdan söhbət gedir? Çox yaxşı sualdır. Biz tez-tez müşahidə edirik ki, müəllim məsəl üçün hər hansı bir mətni oxudur, fərq etməz bu hansı fəndə olursa olsun və mətnin içindəki informasiya ilə bağlı, məsələn, hadisələr nə vaxt cərəyan etdi, harda baş verdi və s. bu kimi sual-cavab aparır və bunu şagird yönümlü təlimin bir metodu hesab edir. Əslində isə bu belə deyil. Yəni, hər sual-cavab və ya hər müzakirə şagird yönümlü təlimin elementi olmaya bilər. Niyə görə? Çünki burada əsas məsələ verilən sualın mahiyyətindən asılıdır. Əgər biz şagirdə əzbər yönümlü suallar veririksə və yaxud faktoloji suallar veririksə və yaxud yalnız bu işi görürüksə, kənara çıxmadan, onun fikrini soruşmadan, onu düşünməyə sövq etmədən biz bu müzakirəni və ya sual-cavabı heç vaxt şagird yönümlü təlimin elementi hesab edə bilmərik. Ona görə əslində müəllimlərdən xahişimiz və gözləntimiz odur ki, sinifdə verdikləri sualları, şagirdlərə yönətləri tapşırıqları mütləq şəkildə təfəkkürə nə dərəcədə yönəlik olduğunu ölçsünlər. Verilən sualların şagirdi nə qədər düşündürdüyünü ölçsünlər. Belə olan halda şagird yönümlü təlimin xüsusiyyəti özünü təsdiqləyəcək. Çünki əks halda bu müzakirə və sual-cavab sadəcə mövcud informasiyaların şagirdin ötürülməsi və tamamilə doğrudur. Ötürülməsi və qəbul edilməsi kimi qiymətləndiriləcək ki, burada da şagirdin təfəkkürü inkişaf etmir, düşünməsi inkişaf etmir və biz deyə bilmərik ki, bu məqamda, bu tip sual-cavabda şagird yönümlü təlim reallaşır. Aynur xanım, şagird yönümlü təlim haqqında ətraflı informasiya verdiniz. Buna görə sizə təşəkkürümüzü bildiririk. Və bizi maraqlandıran digər bir sual sertifikasiya imtahanında ümumiyyətlə şagird yönümlü təlim test tapşırıqlarında necə öz əksini tapmasıdır? Təhsil verənlərin sertifikatlaşdırılması imtahanında, test mərhələsində şagird yönümlü təlim və bununla bağlı olan digər mövzular, məsələn, müəllimin fasilitasiya bacarıqlarıdır, ümumiyyətlə təlimin qurulması, təşkil edilməsi, bu kimi mövzular situasiya əsaslı tapşırıqlarla ölçülür. Müəllimin sinifdə davranışı, şagirdlə ünsiyyət qurması, emosional bağ yaratması, şagirdə təfəkkür yönümlü tapşırıqlar verib-verməməsi, bu formada situasiya tipli tapşırıqlar kimi bu vaxta qədər ölçülmüşdür. Ona görə də müəllimlərə tövsiyəm olardı ki, mövzuları oxuyanda, öyrənəndə, tanış olanda əvvəla öz təcrübələrinə mütləq çıxış etsinlər, suala cavab verərkən öz siniflərini, öz şagirdlərini gözdən qabağına gətirsinlər və eyni zamanda mövzuları inteqrativ şəkildə öyrənsinlər, yanaşsınlar. Məsələn, şagird yönümlü təlim interaktiv təlimlə bir müstəvidədir və yaxud interaktiv təlim metodları və ya iş formaları ilə bir müstəvidədir. Məsələyə bu cür yanaşsalar çox effektiv olar.
Ümid edirik ki, müəllimlər də sualları cavablandırarkən həm dediyiniz kimi bəzi mövzuların inteqrasiyasına diqqət yetirərlər, eyni zamanda öz təcrübələrinə istinad edərlər. Çünki belə olduğu zaman situasiya tipli tapşırıqların cavablandırılması daha asan və rahat olur. Mən də öz növbəmdə imtahanda iştirak edəcək müəllimlərə uğurlar arzulayıram və inanıram ki, sözünüzə qüvvət. Əgər onlar öz təcrübələrinə istinad etsələr, nəticələri çox yüksək olacaq. Təşəkkür edirik iştirakınıza görə və eyni zamanda ətraflı izahınıza görə. Əziz müəllimlər, biz bugünlük verilişi yekunlaşdırırıq. Növbəti buraxılışlarda görüşənə qədər.